Kamran Bağırlı şairdir, cavandır, istedatlı, özü de prezident təqaüdçüdür. Buyursun şovumuzun ilk qonağı. Kamran, hoş gelmişsin. Salamlayıram sizi, bizi izleyen televiziya tamaşaçılarını salamlayıram. Her yanı işıqlı büyük dünyaya Allah'ın verdiği bəndə gəlmişəm. Əzizim, sən məni həvəslə dinlə, şeirlər yazdığım bəndə gəlmişəm. Uzaqdan görsənir qayalı dərə, sərin təbiəti uzaq dışarı, necə də görsənir gözəl mənzərə, elə bir, bir ucqar kəndə gəlmişəm. Həyat sınağından geri qalmayıb, dərin xəyallara daha dalmayıb. Ay Çingiz müəllim, sizin sözünüzü yerə salmayıb, dəvət eləmişsiniz, mən də gəlmişəm. Hamınızı salamlayıram. Kitabımdan da hediye getirmişim Çingiz Mehmet. Allah, ben onu götürürüm gedende. O kitabı böyle göster, iri planda bir sene görsünler. Benim sonuncu kitabımdı. Onu da deyim ki, bundan sonra bu kitap çıkandan sonra prezident təqaüdünə layık görüldüm. Gənc yaşda da Azərbaycan Yaşlılar İttifaqının üzvü olmuşam, yani 19 yaşda ve 9 fəxri adın sahibiyim bugünkü, 27 yaşım var. Bu sevimli kanalda hansı verilişlərə gəlmişsin? Mən çox, Space kanalı Çingiz mənə o kadar da olmadı. Mən Space'də Günaydın verilişində olmuşam, Qarşı-qarşıya verilişində olmuşam. Görəm, indi de sizin verilişə yerimdəyim, çox rahat bir verilişdir. Özümü həmişə bu verilişdə gördüm, dedim, hətta mən çox dostam Çingiz mənim, dedim Çingiz əmi. Gələn veriliş sizdəyim, dedi, sənin yerin, dedi. Ona görə gəlmişəm, deyim, yerimdəyim, tamaşaçılarımı salamlayayım. Çoxsa, yəni mən söz verdim, yalancı olmadım da dəvət elədim. Kamran, sizinlə danışaq. Maşallah, birinci kitabın neçənci ildə çıxıb? 2009-cu ildə təsadüf. 2009, artıq 7 kitabın müəllifisən. Və mən bir şey deyən görüm, o illərdən heç kəs yalan demirdik sənə yalandan ki, kitabın tez çıxacaq, falan olacaq, belə olacaq, belə olacaq, vədlər veriblər təbii ki. Aldatmayıblar sənə o vaxtı, o ki dövrlərdə yalandan nəsə? Yalan təbii ki, deyir, səhvsiz və günahsız bir Allahdır. Yalan çox olur, çox rastlaşırıq. Adətən el şənliklərində bir çox yalanlara rastlaşırıq, rast gəlir. Adətən görsən, vaxt, məkan təyin olunur və az qalmış ona artıq vaxtı deyirsən ki, alınmadı, olmur. Belə bir şeylər də rast gəlir. Deyir, atalardan bir məsəl var, deyir, yalan ayaq tutar yeriməz. Elə insanlar da var, Çingiz müəllim. Heç o hər dəqiqəsi yalanla yaşayır. Belə insanlar rast gəlir. Bu sənin nə məcbur edir? Ziyada var olar. Çoxdur. Baxırsan hər addımında sənin nə məcbur edir ki, o yalanı o vaxt deyə bilərsən ki, sən bir çətinliyə düşəsən, əslində deməməsin. İndi məcbur qalıb onu işlədirsənsə, o çətinlikdən çıxmağa xatir. Çox yalanlara rast gəlir, yalanlardan onsuz həyatımızda. Niyan müəllim bir ağbaşa bir söz dedi ki, yıxılan evi də yalandan danış yaşırsan, dirildirsən. Həqiqətən də bu da vacibdir və labuddir, lazımdır. Həqiqətən də elə bir məqamda yalan adamın beyninə gəlir ki, qoy yalandan deyim, tək o insanla xoş münasibət olsun. Çünki özdəki yalan insanı gözdən salır. Çox dəyərli bir insandır. Gözümüzdə böyük bir dəyər var. Elə yalan yaxşı deyə, amma bir gedib yalandan ev yıxasan o faciədir. Eləsi elələr də var, bəli, yalandan. Yalanla bağlı şeirin yoxdur sənin kimi? Yalan çoxdur, dünya ilə bağlı var, elə o dünyanın içində yalan da var. Bir şeir gəlsin səndən zəhmət olmasa. Oxuyan mikrofonu götür. Ay əziz mehriban gözəl analar. Vurğunam həyatda çəkdiyiz izə, batsa da tikanlar məndəki dizə, nəfəsim olmuşsuz bağlıyam sizə, ay əziz mehriban, gözəl analar. Mənim xəyalımda aydı qəlbiniz, mənim xəyalımda aydı qəlbiniz, bahardı, ən isti yaydı qəlbiniz, suların axdığı çaydı qəlbiniz. Ay əziz mehriban, gözəl analar, əsl həyatımda həqiqət olduz. Zülümlər yaşadınız, dünyaya doldunuz. Ömrünüz tez ötdü, gül kimi soldunuz. Ay əziz mehriban, gözəl analar, dünyanın bazarı bir qəm kimidir. Dünyanın bazarı bir qəm kimidir. Gözünüz ağlasa o nəm kimidir, deyərdim. Deyərdim, südünüz zəmzəm kimidir. Ay əziz mehriban, gözəl analar, arzular göyətdim tək dənə-dənə. Sizi arxa bildim, düşsəm də çənə. Hamınız anam tək, əzizsiz mənə. Ay əziz mehriban, gözəl analar. Ay əziz mehriban, gözəl analar. Bütün analar var olsun, baş əyirəm analarımızın qarşısında var olun. Çox sağ ol Kamran, minnətdaram, minnətdaram sənə. Kamran, 7 kitabın müəllifisən, hə? Maşallah.
7 kitap müəllifi sən. Bu necə yarandı? Neçə yaşından sən yazdın ki 7 kitabın müəllifi oldun? Çox sağ olun Çingiz müəllim. Mən 18 yaşdan yazırdım. Deyirlər, istərdim, deyirəm ki Çingiz müəllim, mənim istedadım sənin vergindir. Biraz çox bilirəm yaşımdan Allah. Ağılsız mən nəyə gərəyəm? Ağlımı eləmə başımdan Allah. Ağıl istedad bir nöqtəyə toxunanda gözəl bir kompozisiya alınır. Mən 18 yaşından yazırdım. İnan xəstələndim, bir oyunlar gəldi ki bütün ölkələrə gəzdim ki niyə düzəlmir. Sonra da heç bir şey sap sağlam başladım hə qələm yazmağa cızmağara kitablar şəklinə yığdım. Axırda başladım bir kitabım 2009-cu ildə kiçik həcmli olsa Durnalar şeir kitabım çıxdı. O yüzden ona görə deyirəm Allahın istedadıdır, talantıdır və indi də hal-hazırda 7 şeir kitab müəllifiyəm. Özdə Çingiz müəllim, onda yazanlar çoxdur həqiqətən indi dövrdə. Və nələrə rast gəlirim, açıq deyirəm. Yalanlardan, bu əgər səndə istedad varsa sən bunu yaz, bu səs varsa sən bunu ifa elə. Yoxdursa başqalarının elə yazanlarımız var, inciməsinlər. O bunun əli ilə yazırlar, mənim kitabım var. Yəni yalandan yazdırırlar və çıxırlar deyirlər, mənim öz yanıma da gələ şeirin elə bir söz yığını, mən də yıxsam oturub yazar deyə 20 kitab var. Ay başva dönüm, nə tələsirsən, axirət zamandır, gələ yazasan 50 kitabsan, məna yükü, zərgər kimi işləməlisən ki söz yığını olmasın. Yığırlar Çingiz müəllim. Bəli. O bu yazdırır və o kitablardakı heç bir şey yazdıqları sıfır. Yəni bax belə mənim yanıma da gələnlər oldu ki, filan yeri redaktor elə, mən bəyənmirəm. Və mənim bəlkə bu özəlliyimdir ki 7 kitab müəllifi. Klassiklərimiz getdi. Məndən inciməsinlər, deməsinlər Kamran Bağırlı mənəm elir. Bəxtiyar Vahabzadə Allah rəhmət eləsin. Onların dövrünə getdi. İndiki dövrdə də Kamran Bağırlı bir nömrə. Kamran ancaq şeirlər yazırsan. Şeirlər, poemalar, bayatılar yazım inşallah və tamaşaçılarımız üçün. Oxuyacaq birazdan. İnşallah. Belə məməzlərim, bu günlər dünya hər yanı işıqlı gülə dönsə də deyərdim. Deyilmiş ağıdı dünya. Qocanın bitdiyi son ömür vaxtı, cavanın təzəcə çağıdı dünya. Külək kimi ötüb keçən anların, bəzən cəfa çəkən xəstə canların, sayı bilinməyən çox insanların qəlbinə dəyilmiş dağıdı dünya. Baxanda deyirsən bənzəri yoxdur, əslində hər yanı nizədir, oxdur. Dadı müvəqqəti meyvəsi çoxdur, Adəmlə Həvvanın bağıdır dünya. Hamını aparır, özü gün sürür. Hamını aparır, özü gün sürür. Ən güclü başlara məclislər qurur. Gözünü qırpmadan eləcə vurur. Silahı bitməyən yağıdır dünya. Az deyil, az deyil, hamıya geniş bol gəlir. Qolsuzun üstünə saxta qol gəlir, neçə əsirlərdən belə yol gəlir. Xeyir və şərlərin sağıdır dünya. Xeyir və şərlərin sağıdır dünya. Dünyamızı qoruyaq, dünya gözəldir, yalanlar olmasa daha da gözəldir, var olasınız. Var olasınız. Çox sağ ol Kamran, minnətdaram, hər bir üzə minnətdaram. Kamran, bu kitabı demək mənə verirsən. Bəli, o bura kitabı... Bura telefon nömrə ödə zəhmət olmasa, yazarsan, verərsən. Mən ona bir gözücü imkanım olanda, vaxtım olanda mütləq arada baxa bilirim. Telefon nömrəndə orada həkkərə qalsın. Belə, bu günləri çox sağ ol.